44 günlük vətən müharibəsi və Azərbaycanın əldə etdiyi zəfər regionda yeni reallıqlar yaratdı. Azərbaycanın qalibiyyəti ölkə hüdudlarından kənarda da geniş əks-səda doğurdu. Bu zəfər vətəndaşlarımız qədər dünyada yaşayan həmvətənlərimizi də sevindirdi. Real Interview-nun qonağı Avropa Azərbaycanlıları Kongresinin prezidenti Sahil Qasımlıdır. Onunla qələbəmizi və bu qələbənin Avropada yaşayan həmvətənlərimizin həyatında oynadığı rolu müzakirə edəcəyik. Xoş gəlmisiniz Sahil müəllim. Sağ olun, təşəkkür edirəm. Sahil müəllim, birinci başlayaq Avropa Azərbaycanlıları Kongresi. Ümumiyyətlə, bax, bu kongresin fəaliyyəti nədən ibarətdir? Və ardınca isə qazandığımız 44 günlük belə deyək, vətən müharibəsi nəticəsində əldə etdiyi zəfərimizin Avropada yaşayan Azərbaycanlıların həyatında oynadığı rol barədə danışaq. Buyurun. Avropa Azərbaycanlılar Kongresi 2004-cü ildə Berlin şəhərində təsis olunmuş bir kongresdir və demək olar ki, Avropa ölkələrinin, qitədə yerləşən Avropa ölkələrinin istərsə Şimali Avropa, istərsə Cənubi Avropa, ümumiyyətlə Orta Avropada Azərbaycan təşkilatlarının, birliklərin, ümumiyyətlə federasiyalarının birləşdiyi bir, onun çətiri altında birləşdirilmiş bir kongresdir. Kongres uzun müddətdir fəaliyyət göstərir, bu yaxınlarda 15 illik fəaliyyəti. Demək olar ki, ad günü qeyd olundu. Avropa Parlamentində və digər beynəlxalq təşkilatlarla çox sıx əməkdaşlığı vardır. Sadəcə qitədəki təşkilatlarla deyil, həm də dünyadakı beynəlxalq təşkilatlarla sıx əməkdaşlıq edir. Birləşmiş Millətlər Təşkilatı, UNESCO və digər Avropa Parlamenti, Avropa Komissiyası və ATƏT və bir çox təşkilatlarla çox sıx iş birliyi vardır. Ümumiyyətlə, deyərdim ki, milyonlarca Azərbaycanlı birləşdirir. Avropada yaşayan qitədə ən böyük Azərbaycan təşkilatıdır, ən böyük Azərbaycan bir birliyidir. Bütün Azərbaycanın demək olar ki, tarixi vətənimiz olan Azərbaycanla çox böyük bir iş birliyi içərisindədir. İstər müharibədən əvvəlki dövrdə, istər ki, müharibə vaxtında çox böyük işlər gördü, informasiya mübarizəsində qoşuldu və istərsə aprel döyüşlərində olsun, istərsə 2020-ci ilin deyək ki, iyul döyüşlərində olsun və təbii ki, 44 günlük vətən müharibəsində Avropa Azərbaycanlılar Kongresi dünyanın müxtəlif informasiya vasitələrlə iş birliyi etdi. Bütün telekanalların, demək ki, Avropa ölkəndə yerləşən, fəaliyyət göstərən telekanallarda çıxışları oldu, qəzetlərdə yazıları oldu. Azərbaycanın əleyhinə olan haqq müharibəsində, Azərbaycanın əleyhinə, Azərbaycan xalqının, Azərbaycan döyüşünün, ordusunun və hakimiyyətinin, prezidentinin əleyhinə olan bütün yazıların qarşısını almağa cəhd göstərdi. İnformasiya ilə, məlumatlarla silahlandırdı bütün medianı, deyək ki, Avropadakı, dünyadakı medianı və çağırışlar etdi, çox müraciətlər etdi və təbii ki, öz üzərinə düşən funksiyalarını düşünürəm ki, layiqincə yerinə yetirə bildi. Aha, Sahil müəllim, biz özümüz də şahid olmuşuq hələ dəfələrlə bunu biz belə deyək, ekranda, efirdə vermişik. Avropada yaşayan azərbaycanlılar istər müharibədən öncə, istər müharibə gedən vaxtı siz də qeyd etdiniz ki, bu informasiya mübarizəsinə qoşuldu. Eyni zamanda aksiyalar təşkil edirdi və bu aksiyalar bəzən ermənilərlə toqquşmalara gətirib çıxarırdı. Bundan sonra, yəni artıq müharibə bitib. Artıq Azərbaycanın qalibiyyəti ilə biz zəfər çalmışıq və müharibə yekunlaşıb. Bundan sonra Avropa Azərbaycanlılarının yol xəritəsi necə olacaq? Ümumiyyətlə, çox doğru qeyd etdiniz. İstərsə iyul döyüşlərində, istərsə 44 günlük müharibədə biz müxtəlif Avropa ölkələrində Dövlət Komitəsi ilə birlikdə, Diaspor Komitəsi ilə birlikdə, təbii ki, onlarla bütün razılaşmalar əldə edərək biz müxtəlif tipli nümayişlər, belə deyək, mitinglər təşkil etdik və bu, bilirsiniz ki, bəzi Avropa ölkələrində və dünyada da həmçini problemsiz ötüşmədi və münamisal olaraq istər Niderlandda, Niderland Krallığında olan mitinglər, istərsə Brüsseldə bizim Azərbaycan səfirliyi qarşısında keçirilən mitinglərdə ermənilərə qarşı-qarşıya durmamız və bunun sonucları hamınızın yəqin ki, yaxşı yadındadır, xatırlayırsınız. Brüsseldə bu təbii ki, müthiş bir belə deyək ki, Azərbaycanlara qarşı, Azərbaycanların diplomatik korpusuna qarşı və ümumiyyətlə Azərbaycan xaricdə yaşayan, Brüsseldə, Belçikada və digər ətraf ölkələrdə yaşayan Azərbaycanlara qarşı və o ölkənin vətəndaşlarına qarşı ermənilər tərəfindən belə deyək,
deyək ki, müxtəlif çeşitli cəhdlər oldu ki, Azərbaycanlara xəsarət yetirildi. Azərbaycan səfirliyimiz, məsələn, Brüsseldəki yerləşən Azərbaycan səfirliyimiz daşlarla, Molotov kokteyl bombaları ilə və digər əşyalarla belə deyək ki, zərər verildi, pəncərələr sındırıldı, hətta hücum çəkdilər. Orada olan 60 Azərbaycanlıların üzərinə hardasa minlərcə ermənilər gəldi, mühasirə etdilər və polis heç bir belə deyək ki, o vaxtları heç bir cəhd etmədi ki, onların qarşısını alsın. Hətta qorxa hərəkətlərlə özlərini qorumağa başladılar və bizim vətəndaşlarımızı, Azərbaycan vətəndaşlarını qorumaqdan, diplomatlarımızı qorumaqdan belə deyək ki, onlar hətta əl çəkdilər və bunu da bacarmadılar. Yəni, biz təbii ki, bunu sonradan gündəmə gətirdik. Ümumiyyətlə, bilirsiniz ki, digər qitələrdə də bu baş verdi. Bu belə Azərbaycanların üzərinə, Azərbaycan diasporası nümayəndələrinin üzərinə ermənilərin belə deyək ki, hücumları, onların kriminoloji cəhdləri çox oldu və indinin özündə də mən deyərdim ki, bu davam etməkdədir. Az da olsa vardır, qorxutmaq insanların gözlərini belə deyək ki, qorxu ilə doldurmaq və bunlara cəhd edirlər yazılarında və yaxud ümumi məktublarında bunu tez-tez bir rast gəlirik. Yəni, əgər burada 44 günlük müharibə bitmişdir, bizim qələbəmiz də bitmişdir, təbii ki, qurtarmışdır, amma bu Avropada və digər qitələrdə isə bu hələ də qurtarmamışdır, bitməmişdir və bizim mübarizəmiz, mən düşünürəm ki, bundan sonra daha çox olacaq və olmaqdadır. Sadəcə olaraq erməni diasporasına qarşı deyil bu, həm də xaricdə havadarları, onlara təbii ki, onların fəaliyyətini dəstəkləyən müxtəlif siyasi partiyaların və müxtəlif dövlətlərinin, Avropa dövlətlərinin, siyasətçilərinin, parlamentlərinin belə deyək ki, cəhdləridir onlara və bu da davam edir və Azərbaycan diasporası bundan sonra daha çox işləməlidir, daha çox sıx birlik içərisində olmalıdır ki, bütün bu hücumların qarşısını ala bilsin. Bu müharibə artıq informasiya müharibəsidir. Bu müharibə artıq Azərbaycanın dünyada gözdən salmaq kampaniyasıdır. Haqlı müharibəmizin, torpaqlarımızın azad edilməsinə başqa don qeydirilmək kimi bilirsiniz ki, müxtəlif cəhdlər vardır. Sanki Azərbaycan kilsələrə hücum edir, dini ermənilərin dini, belə deyək ki, xristiyan dininə bir həqarət kimi qələmə verilmək cəhdləri vardır. Halbuki bilirsiniz ki, bu ən çox da bizim dinimizə bir qarşı törədilmiş bir belə deyək ki, vandalizm aktları olsun. Bəli, bəli, vandalizm aktları olsun istərsən. Onların problemlər bu yöndə, bu istiqamətdə davam etməkdə hələ də vardır. Sahil müəllim, bir sual maraqlandırır məni. Müharibənin gedişində Avropalıların Azərbaycanlılara qarşı münasibəti necə idi və müharibədən sonra Azərbaycanın qələbə qazanmasından sonra o münasibətdə dəyişiklik olubmu? Mən sizə deyirəm, bəlkə bilirsiniz ki, biz uzun illərdir bu Qarabağın işğalını biz dilə gətirirdik və əfsuslar olsun ki, biz öz görüşlərimizdə, istərsə ATƏT-in Varşava ofisində, istərsə Avropa Parlamentində və digər beynəlxalq təşkilatlarda biz bunu hər zaman dilə gətirirdik, amma sükutla bunun üzərindən keçirdilər. Xocalı soyqırımını biz gündəmə gətirirdik, tədbirlər təşkil olunurdu və müxtəlif və çalışırdı ki, onlara biz göstərək ermələrin vəhşicəsini Azərbaycanlara qarşı törətdikləri, bütün bu məsələləri gündəmə gətirdik. Amma bu heç bir effekt vermirdi. Bu, kiri standartlardan başqa bir şey deyildi. Amma müharibədən sonra, baxmayaraq ki, Azərbaycan öz haqlı mübarizəsini davam elətdirək, torpaqlarını azad etdi öz qanı bahasına və burada ermənilər artıq ümumiyyətlə və ermənilərin havadarları olan bəzi Avropa ölkələri və bir çox deyək ki, Avropa ölkələri Azərbaycanlıları və türkləri birləşərək ermənilərə qarşı soyqırım aktı təkrarında günahlandırdılar. Azərbaycanlıları və türkləri sanki xristiyan kilsəsinə qarşı vandalizm aktlarında günahlandırmağa çalışdılar. Ümumiyyətlə,
Və ermənilər də bunu çox məharətlə bilirsiniz ki, gündəmə gətirə bilirlər və indinin özündə də bu məsələ bu istiqamətdə bu problem davam etməkdədir və çalışırlar ki, bir çox Avropa ölkələrində Azərbaycana qarşı sanksiyalar tətbiq olunsun. Bilirsiniz ki, burada Fransanın xüsusi rolu vardır. İndi Belçika, Lüksemburq və Niderlandda da bu məsələlər düzdür dövlət səviyyəsində olmasa da, amma siyasi partilərdə çağırışlar vardır və Fransada senatın hətta qərarı qəbul etdiyini də bilirik və ona görə də bu məsələlər daima diqqətimizdə qalmalıdır, diqqətimizdə kənar olmamalıdır. Çünki bunun qarşısını sadəcə təbii diplomatlar deyil, xaricdə yaşayan azərbaycanlılar da almalıdır. Çünki Cənab Prezidentin dediyi kimi biz təşkilatlandıq və təşkilatlandırmadan sonra isə bizim addımımız lobbist addımlar olmalıdır və biz bundan istifadə etməliyik. Sahil müəllim, deməli 30 illik işğal dövründə Ermənistan Azərbaycan ərazilərində vandalizm aktları törədib. Siz bayaq qeyd elədiniz ki, dini abidələrə qarşı vandalizm aktları törədib, yaşayış məskənlərinə qarşı, infrastruktura qarşı vandalizm aktları törədib və belə necə deyirlər, daşı daş üstə qoymayıb. Və hal-hazırda Azərbaycan bərpa prosesinə start verib. Avropa Azərbaycanlıları Konqresi hansı töhfəni verə bilər bax bu bərpa prosesinə? Verəcək mi ümumiyyətlə? Ümumiyyətlə bizim təbii ki, Avropa Azərbaycanlıları Konqresi bu işdə çox fəaldır və bundan sonra da bu fəaliyyətini davam etdirəcəkdir. Mən şəxsən özüm Birləşmiş Millətlər Təşkilatından keçən il 58-ci sessiyası çərçivəsindəki olan toplantılara qoşuldum. Orada mən Xocalı soyqırımın haqqında təbii ki, bəruzə etdim. Eyni zamanda Avropa Azərbaycanlılar Konqresi, UNESCO-da, Avropa Parlamentində, ATƏT-də və digər beynəlxalq təşkilatlarda bu iştirakını davam edir, çağırışını davam edir və Azərbaycanın Avropa Azərbaycanlılar Konqresinin istər fəaliyyətində istər mənəvi dəstəyi, istər maddi dəstəyi mütləq lazımdır. Bu dini, dediyiniz kimi, həm bizim dini abidələrimiz bərpasında ümumiyyətlə və bunu bütün dünyaya çatdırılmasında biz burada sıx əlaqədəyik, sıx əlaqə saxlayırıq və buradakı xristiyan kilisələri ilə Azərbaycanda fəaliyyət göstərən xristiyan kilisələri ilə biz çox əlaqə saxlayırıq və onları təbliğ edirik və onları göstəririk və bugün Ermənistan şəhər Bakının mərkəzindəki olan belə deyək ki, Qırqaryan kilisəsini biz bir oradakı kitabları, orada içərdəki olan bütün ikonaları və digərlərini və bütün dünyaya göstərməyə çalışırıq ki, bu Azərbaycan, bu dini bir məsələ deyil, bu dini faktlar üzərində qurulan bir münaqişə deyil, bu birbaşa Ermənistan Azərbaycan ərazisini işğal etməsidir. Və bizim təbii ki, bu yöndə, bu istiqamətdə fəaliyyətimiz bundan sonra da davam edəcəkdir və etməlidir də təbii ki. Siz bayaq qeyd elədiniz ki, biz Bakının mərkəzində olan erməni kilsəsi barədə Avropalıları məlumatlandırmışıq. Yəni, bunun müqabilində isə işğaldan azad olmuş ərazilərdə olan dini abidələrimizin pis vəziyyətdə olmasını, dağıdılmasını qeyd etmişik. Ümumiyyətlə, Avropalıların münasibəti necə olub? Bu təbii ki, belə bir məsələdir ki, yenə deyirəm, burada ermənilər özlərini o qədər yazıq bir və yaxud bütün dünyada sanki işgəncələrə məruz qalmış bir xalq kimi göstərməkdə davam edirlər. Biz hətta belə deyək ki, Qarabağın Azərbaycan bir torpağın Azərbaycan ərazisi olduğunu diqqətlərinə çatdırsaq da sadəcə olaraq onlar sanki biz Qarabağı işğal edirik kimi qələmə verməyə çalışır bunu ermənilər və ermənilərin havadarları olan bəzi Avropa ölkələri və bu təbii ki bunu sındırmaq çətindir. Çünki burada ikili standartlar o qədər böyük rol oynayır ki, amma biz bunu etməliyik. Bizim başqa bir belə deyək ki, çıxış yolumuz yoxdur. Biz bunu hər bir kəsə çatdırmalıyıq. İnformasiya ilə, kitablarla, ümumiyyətlə məlumatlarla hər cür vasitələrlə biz bütün Avropada ölkələrində diqqətlə çatdırmalıyıq ki, orada yaşayan insanların üçün. Bu bizim tarixi torpaqlarımızdır. Biz öz torpaqlarımızı azad etmişik və burada ermənilər işgəncəsinin əksinə biz göstəririk ki, ermənilər dövlət başçımızın dediyi kimi 90-cı ilə qədər Azərbaycanın vətəndaşı olan ermənilər Azərbaycanda
qalıb yaşaya bilərlər və biz onlara əksinə heç bir problemimiz yoxdur. Bizim problemimiz işğalçılarladır, bizim problemimiz teröristlerledir, bizim problemlerimiz Azərbaycan torpağının sabitliyini pozan, onu işğal edən insanlarladır. Təşəkkür edirəm Sahil mənim, çox sağ olun. Mən təşəkkür edirəm, sağ olun. Qonağımız Avropa Azərbaycanlıları Kongresinin prezidenti Sahil Qasımlı idi. Biz 44 günlük vətən müharibəsi və Azərbaycanın əldə etdiyi zəfəri və zəfərin regionda o cümlədən Avropada yaratdığı yeni reallıqları müzakirə edirdik. Görüşənədək.